burax məni də, burax! Natiq görsə sənə didi-didi eləyəcək, burax məni! Heç kim mənə heç nə eləyə bilməz. Sənə mənim olacaqsan. Onu yuxunda görərsən sən. Sən məndən qaça bilməyəsən, Aytən. Sən mənim olasın. Onu yuxunda görərsən. Baba. Nə olub? Nə məsələdir? Hey, Çabil. Gördüm Aytəni, səni soruşurdum hələ. Deyirəm, inşallah, qızı nə vaxt mənə verirsən? Fuad, valla yeridir. Niyə? Lap yeridir. Lap yeridir. Özdə bir də qızı tək göndərmir Tükənazada. Xoşuma gəlmir. Fuad, bəsdir də. Baba, bir şeydi, sustur bunu. Sözdə adamı oxşursan, abi. Fikrimdən dönməmişəm, ha? Abi, sözümüz sözdür. Dedim, biləsən. Yaxşı? Mən gedirəm.